Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sağlam Heyət Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, sözgüdən məhsullardan istifadə etməklə xəstəliklərdən qorunmaq üçün sanki bir divar görəcəksiniz. Bal və darçın ayrı-ayrılıqda çox faydalı məhsullardır. Bəs yaxşı, bu iki faydalı möcüzə birləşərsə nə baş verir? Darçın və bal immuniteti qaldırmaq üçün əsas vasitədir. Bu məhsulların birləşməsi mədə-bağırsağın işini normallaşdırır, immuniteti qaldırır, əhval-ruhiyyəni yaxşılaşdırır və saysız-hesabsız xəstəlikləri sağaldır. Xərçəng bir xörək qaşığı bal və bir çay qaşığı darçının bir ay müddətində gündə 3 dəfə qəbulu mədə və sümük xərçəngini müalicə edir. Bal və darçın yalnız yüzlərlə xəstəlik üçün dərman deyil, o, həm də qocalma prosesini də ləngidir. Qida rasionunuza bu iki məhsulu əlavə edin və siz bu iksirin orqanizminizə müsbət təsirini hiss edəcəksiniz.